Neçə dəfə dedim ona. Neçə dəfə yalvardım ona ki, Seyran bəsdir. Əl çək bu işlərindən. Amma olmur da olmur. Qəbul eləmək lazımdır ki, bu insan asılıdır. Yolundan da dönən deyil. Elə demə, düzələcək. Anası ölməyib ki. Onu ən yaxşı yerlərdə müalicə elətdirəcəm. Düzəlmir Xavər xanım, düzəlmir. Çıxıb getmişdim də atamın evinə. Yaxşıydım da. Yenə başımı anlattı, gətirdi məni bura, söz verdi, amma yenə sözünün üstündə durmadı. Mən səni başa düşürəm, ey qızım. Amma indiyə qədər müalicə almayıb axı. Sən bu dəfə keç də onun üçün. Mən nə qədər keçəcəm? Nə qədər? Hər dəfə deyirsiniz bağışla, hər dəfə deyirsiniz keç, düzələcək. Mən adam deyiləm Xavər xanım. Fira, Siz keçə bildiniz? Sübutunu tapmadığınız şeyə görə çıxdınız, getdiniz evdən. Heç uşaqlarınız da gözünüzə görsənmədi. Bəs mən? Mən nə qədər dözməliyəm buna? sən mənim məsələmi bu işə qatma. Mən ömür boyu ailəm üçün vuruşdum və ilk dəfədən çıxıb getmədim. Bu son hədd idi mən gedəndə. İndi nə deyirsiniz, mən də oturum sizin yaşınıza qədər gözləyim? Mənim cavanlığım əldən gedəndən sonra nə mənası var? Fira, sənin əsəblərin yerində deyil. Əsəb xəstəsiyəm, hə. Mənim əsəblərim yerində deyil. Sizin oğlunuz məni əsəb xəstəsi eləyib. Sən mənim oğlumu küçədəki avaralarla tay tutma. Elə olacaq da. Çünki hər şey ona doğru gedir. Amma sizə nə var ki? Siz onunla bir yerdə yaşamırsınız. Mən onunla bir yerdə yaşayıram. Mənim ömrümlə gedir. Sən indi demək istəyirsən ki... Bəstirin də. Susun bir dəqiqədə. Səhərdən dinmirəm, sakit dayanmışam. Bu ona söz çatdırmağa çalışır. O buna, bu ona. Dava dalaş vaxtıdır indi. Qızım, sən haqlısan. Nə deyirsənsə, düz deyirsən. Bizim bu avaraya gələndən sənin gün güzaranın yoxdur. Tam razıyam. Amma sənə söz verirəm, bir böyük kimi, bir qaynata kimi. Sonuncu dəfə bağışla onu. Sonuncu dəfə olsun qızım. Mən əlimdən gələn eləyəcəm ki, o adam olsun. Əgər olmasa, özüm şəxsən səni aparıb atan evinə qoyacağım.